Müdafiə Nazirliyindən verilən məlumata görə, manövrlarda zirehli təchizatların, ekipajlarının, piyadaların, döyüş maşınlarına və zirehli nəqliyyat maşınlarının idarə etmə vərdişləri təkmilləşdirilir. Zirehli təchizat üzrə bilikləri yoxlanılan heyətlər döyüş təchizatlarının silahlarından ustalıqla istifadə edərək hədəfləri sərrastlıqla məhv edirlər. Hazırda təlim mərkəzi və ərazilərində piyadaların döyüş maşınlarının və zirehli daşıyıcılarının ekipajlarının yerinə getirdiyi tapşırıqların icra vəziyyətinin qiymətləndirildiyi manövrlar davam edir.